ədəbiyyat nəzəriyyəsi. Ədəb estetik fikir, sənət nəzəriyyəsi həmişə inkişaf, təkamül keçirmişdir. Qədim Yunan, Roma, Slavyan və türk dilli xalqlarının ədəbiyyatında ədəbi növlər və janrlar, təsvir və ifadə vasitələri, bədii dərkin üsulları, obrazın daxili ifadəsi zaman keçdikcə zənginləşmiş, təzə işləv formalar yaranmışdır. Emil Verhranın ilk dəfə istifadə etdiyi sərbəst vəzin 20-ci əsrin əvvəllərindən yayılmış, sonralar kütləviləşmişdir. Bütün dövrlərdə ədəbi janrlar bədii əsərlərin məzmun materialı ilə şərtlənmiş, forma məzmundan törəmişdir. Amma Eskil, Sofoki, Evripit və Pindardan Firdovsi və Nizamiyə, Füzuli və Shakespeare qədər söz ustaları ədəbi cəryanlar olmadan yazıb yaratmışlar. İlk sistemli ədəbi məktəb klassizmi geç 16-cı əsrin sonu 17-ci əsrin əvvəllərində formalaşmışdır. Bütün bunlar və bədii yaradıcılığın sonrakı realist romantik inkişafı ədəbiyyat nəzəriyyəsinin məzmununu genişləndirmiş, onun ictimai həyatda mövqe və əhəmiyyətini artırmışdır. Ədəbiyyatın ictimai fikir mahiyyəti, poetik xüsusiyyətləri, xəlqilik, ənənə və novatorluq, ədəbi məktəblərin və üslubların tarixi müasir əhəmiyyəti, məzmun forma müxtəlifliyi, dildən ifadə və təsvir vasitələrindən, ədəbi növ və janrlardan istifadə üsulları, ümumən bədii yaradıcılığın spesifikliyi və sənətin qanuna uyğun tarixi inkişafı ədəbiyyat nəzəriyyəsinin predmeti öyrəndiyi sahələrdir. Ədəbiyyat nəzəriyyəsinin varlığı, nəzəri estetik prinsiplərinin müəyyənləşməsi real bədii faktdan, ədəbi təcrübə və ənənələrdən, ədəbiyyatın qanuna uyğun inkişafından asılıdır. Bu elm sahəsi bir xalqın yox, dünya xalqlarının bədii mədəniyyətinin inkişaf tarixinə, onun mərhələdən mərhələyə, janrlar müxtəlifliyində yeni üsullarla zənginləşməsinə əsaslanır. Doğrudur, erkən və orta əsrlərdə bəzi filosof və ədəbiyyatşünaslar Qərbi Avropa ədəbiyyatının nailiyyətlərinə, bədii fakt bolluğuna əsaslanmışlar. Ancaq Aristotel məşhur poetika əsərində bir xalqın Yunan ədəbiyyatının təcrübəsini ümumiləşdirmişdir. Boileau isə poeziya sənətində klassizmin nəzəri əsaslarını, estetik prinsiplərini sistemləşdirmiş, qaydaya salmış, özündən əvvəlki fikirləri ümumiləşdirirkən, onları işləmiş, inkişaf etdirmiş, öz dövrünün ədəbi təcrübəsinə əsaslanaraq yeni və müasir tələblərlə zənginləşdirmiş, ədəbiyyatın və incəsənətin mahiyyəti, vəzifələri və tərbiyə edici rolu haqqında bir sıra maraqlı və indi də öz əhəmiyyətini itirməyən mülahizələr söyləmişdir. Lakin bu qədim əsərlər bir sıra poetik qanun qaydaları ədəbiyyatın bəzi mühüm nəzəri məsələlərini müəyyənləşdirən poetikadan ibarət olmuşdur. Ədəbiyyat nəzəriyyəsi ədəbiyyat tarixindən və ədəbi tənqiddən fərqlənir. Ədəbiyyat nəzəriyyəsi daha çox ümumi bəşəri səciyyə daşıyır. Nəzəri estetik prinsiplərini, poetik qanunlarını, dünya xalqlarının bədii ədəbiyyatlarının ənənə və təcrübəsi əsasında müəyyənləşdirir. Dünya xalqlarının ədəbiyyatında yaranan ədəbi bədii kəşflər, təzə janrlar, təzə bədii təsvir və ifadə vasitələri, obrazın sujet və kompozisiyasının müxtəlif formalarda təkamülü, həyatın dinamik dərkinin müxtəlifliyi, yaradıcılıq metodlarının və fərdi üslubların yeni çalarlarla zənginləşdirməsi ümumiləşdirir və elmi ifadəsini ədəbiyyat nəzəriyyəsində tapır. Bu mənada ədəbiyyat nəzəriyyəsi bütün dövrlərin bədii zövq sınağından çıxan ənənə və təcrübəyə söykənir və həmişə öz nəzəri müddalarını, ədəbi estetik prinsiplərini zənginləşdirmə və dərinləşdirmə prosesi keçirir. Demək, ədəbiyyat nəzəriyyəsi tarixi səciyyə daşıyır. O, birdən-birə yaranmadığı kimi birdən-birə mükəmməl nəzəriyyə şəklinə düşmür. Poetika kitablarından ədəbiyyat nəzəriyyəsinə doğru yüksəlir. Mir Cəlal. Poetika ədəbiyyat nəzəriyyəsi kimi əhatəli, çox sahəli, çox istiqamətli deyildir. Özülü Aristotel tərəfindən qoyulan poetika daha çox bədii əsərin estetik tipoloji, bədii daxili xüsusiyyətlərini, janr, üslub, məzmun, forma müxtəlifliyini öyrənir. Aristotel poetikada ancaq Yunan bədii mədəniyyətinin inkişaf özünə məxsusluğu, ədəbi meyil və üsullarının çox istiqamətliliyini ümumiləşdirmiş, təqlidin mənşəyi və predmeti haqqında fikirlər söyləmiş, incəsənətin növ və janrlarının təsnifatını vermişdir. O fikir
söyləyəndə, məntiqini əsaslandırmaq istəyəndə, məzmunla formanın vəhdətini, incəsənəti elmi müxtəlif sahələrindən ayıran spesifikliyi əsas almışdır. İnanmışdır ki, tarix xüsusi və tək bir dəfə olub keçmiş əhvalatın, poeziya isə daha ümumi əhvalat və hadisələrin qələmə alınmasıdır. Professor Asmussen yaxşı qeyd etdiyi kimi, ədəbiyyatda ehtimal edilən ona görə üstündür ki, özünün alternativliyinə görə bircə dəfə olub keçəndən daha universaldır və genişdir. Bir dəfə olub keçən şey və əhvalat isə elə bir dəfəliyinə görə də məhduddur. Müasir poetika klassik poetikaya oxşamır. Genişliyi, hər tərəfliliyi ilə ondan fərqlənir. Ədəbiyyatı inkişaf mərhələləri, mürəkkəbliyi və məzmun dərinliyi, sosial funksiyası, forma, üslub müxtəlifliyi ilə janrlar bir-birinə bağlı vəhdətdə öyrənir. Yeni mündərcəli əsər, müasir həyatın, milli tarixi keçmişin, elmi-texniki tərəqqinin hər tərəfli bədii ifadəsidir. Aydın həqiqətdir ki, müasir ədəbiyyatın mündərcəsini fəlsəfi sosial məzmun, milli bədii forma şərtləndirir. Bu da real faktdır ki, qarşılıqlı təsir ədəbi inkişafın bütün dövrlərində olmuş bu və ya digər xalqın sənətkarları tərəfindən milli şəraitə ciddi bədii ehtiyaca uyğun novatorcasına mənimsənilmişdir. Bizim günlərin poetikası bütün bunları, ədəbiyyatın fikri forma təkamülünü, üslub istiqamət yeniliyini izləyir. Onu ədəbi inkişafla vəhdətdə ümumiləşdirir. Bəzən poetika anlayışının tutumu sıxılır. Bir xalqın, bir janr, bir ədəbi şəxsiyyətin yaradıcılığı və ya bir əsərlə məhdudlaşdırılır. Belə məqamlarda poetika anlayışı ancaq türk ədəbiyyatının poetikası, Azərbaycan dramaturgiyasının poetikası yaxud Əlişir Nəvai yaradıcılığının poetikası, Şəhriyar şeirinin poetikası, Səməd Vurğunun Aygün poemasının poetikası, tarixi roman janrının poetikası mənasında işlənir.